Mən bütün iş adamlarını ondan nümunə götürməyə çağırıram. Əsl şəffaflıq nümunəsidir. Heç kəsin etmədiyini edib. Şirkətdə nə qədər payı var, son səhminə qədər açıq halqa göstərib. Kim? İnanmayacaqsınız. Çünki heç kəs inanmazdı. Mən də görəndə gözlərimə inanmadım. Sonra yoxladım. Gördüm ki, hər şey uyğun gəlir. Mənzilinə qədər. Bakı şəhəri, İstiqlaliyyə küçəsi, ev 9, mənzil 31. Bu mənzildə özü, atası və anası da qeydiyyatdadır. Fövqəladə Hallar Nazirinin müavini, Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin oğlu Teymur Mehdiyevi deyirəm. Etimad böyükdür. Hesab edirik ki, Azərbaycan yeni səhifəni açır, yeni dövrü başlayır. Bunun üçün kadr dəyişikliyi də olmalıdır, yeni qüvvələr gəlməlidir. Müasir, düşüncəli insanlar, xarici dillər bilən. Əziz dostlar, baxın, bu Şərq-Qərb ASC adlanan şirkətin səhmdarlarının rəsmi siyahısıdır. Mətbəənin internet saytında yerləşdirilib. Halbuki qanunda bu reyestr açıqlansın deyə bir norma və ya tələb yoxdur. Gördüyünüz kimi, Nazir Muavini bu mətbəənin faktiki sahibidir. Səhmdar cəmiyyətinin 294.940 ədəd səhminin 284.741-i, yəni 96% onundur. Qalan səhmlər isə 71 nəfərindir. Öyrənmişəm, öz qiyməti 2 manat olan səhmləri bazarda aşağısı 10 manata alırlar. Yəni, Teymur Mehdiyevin təkcə bu şirkətdəki sərvəti təxminən 3 milyon manatdır. Maraqlı və vacib bir qeyd. Ramiz Mehdiyevin müəllif olduğu kitablar elə məhz Şərq-Qərb mətbəəsində çap olunub. Əziz dostlar, biz çətinliklə də olsa Ramiz Mehdiyevin müəllif olduğu kitablarını tapmışıq. Gəlin indi baxaq görək Ramiz Mehdiyev öz kitablarını hansı mətbədə çap edir. Misal üçün, görürsünüz ki, bu Ramiz Mehdiyevin kitabıdır. Açırıq və budur. Görürük ki, bu Şərq-Qərb mətbəsidir. Növbəti götürək bu kitabı. Absurd teatr mövsümü. Ramiz Mehdiyev. Açırıq və görürük ki, bu da Şərq-Qərb çap evi. Və biz bütün kitablarını yoxlasaq, əlbəttə ki, onun kitabları Şərq-Qərb mətbəəsində çap edilib və bu mətbəə də onun oğluna, Teymur Mehdiyevə məxsusdur. Bu bir növ, bilirsiniz nə deməkdir? Ramiz Mehdiyev pulu sağ cibindən çıxardıb, sol cibinə qoyur. Davam eləyək. Teymur Mehdiyevin şəffaflıq siyasəti bununla bitmir. O, başqa səhmdar cəmiyyətlərdən fərqli olaraq, səhmdarlarının ümumi yığıncağının protokolunun fotosürətini də saytda açıqlayıb. Vallah analoqu yoxdur. Təki başqa oliqarxlarımız, sahibkar məmurlarımız, vəzifə sahiblərimiz də onun kimi olsun. Yəni, heç nəyi gizlətməsin. Ümumi yığıncaq iyunun 19-da Zoom platforması üzərindən onlayn keçirilib. Şənbə günü olsa da Nazir Mavini iclasa gəlməyib. Yəqin koronavirusa görə yığıncaqda Şərq-Qərb ASC-nin müşahidə şurasının üzvləri seçilib. Onların hər üçü mətbəənin işçiləridir. Cəmiyyətin müfəttişi postuna isə İkram Hümbətov seçilib. İkram Hümbətov həm də Bank BTB-nin audit komitəsinin sədri olub. İndi isə bankın müşahidə şurasının üzvüdür. Bank BTB-nin Mehdiyevlər ailəsinə aidiyyatı məsələsinə toxunacağam. Hələlik isə qaydaq mətbəənin səhmdarlarının iyun ayındakı ümumi yığıncağına. Gündəlikdə dividendlərin ödənilməsi barədə məsələ olub. Amma səhmdarlar dividend ala bilməyiblər. Səbəb kimi bilirsiniz nə göstəriblər? Oxuyuram. Əldə edilmiş mənfəətin dividend şəklində bölüşdürülməsi ASC-nin gələcək fəaliyyəti üçün zərərli, avadanlıqların təmirsiz vəziyyətdə qalmasına, həmçinin avadanlıqların tez bir zamanda sıradan çıxmasına və beləliklə də şirkətin sifarişçilərinin kəskin azalmasına səbəb ola bilər. Əziz dostlar, görürsünüz, kiçik səhmdarlar az qala şantaj ediliblər, tək ki dividend ödənilməsin. Hələ bu harasıdır? Səhmdarlara deyiblər və
Protokola da yazıblar ki, sözü gedən avadanlıqların yeniləri ilə əvəz edilməsi dövlət maliyyə dəstəyi olmadan mümkün deyil. Dünyanın hansı ölkəsində dövlət mətbəyə yardım edir? Yəni, doğrudan vəziyyət belə kritikdir. Gəlin, maliyyə hesabatına da baxaq. Deməli, Şərq-Qərb ASC 2018-ci ildə 266 min manat, yəni hər 2 manatlıq səhmə görə 1 manat xalis mənfəət qazanıb. Səhmin 50%-lik gəlirliyi yaxşı göstərici sayılır. Maliyyə hesabatına Tilt Consulting şirkəti müsbət audit rəyi verib. Buyurun, hesabatda yazılır ki, 2018-ci ilin sonuna Şərq-Qərb ASC-nin 10 milyon mənfi kapitalı var. Yəni, bu maliyyə dilində o deməkdir ki, şirkət müflisdir. Həmin ilin, yəni 2018-ci ilin balans hesabatına görə mətbəənin bank kreditləri üzrə 14,3 milyon manat borcu olub. Göründüyü kimi vəziyyət heç də ürək asan olmayıb. Səhmdar cəmiyyətin 2019-2020-ci illər üzrə maliyyə hesabatını açıb baxanda isə paho, tam başqa mənzərə görürük. Baş direktorun və baş mühasibin imzaladıqları əvvəlki hesabatda yazılıb ki, səhmdar cəmiyyətin əvvəlki illərdən 9,4 milyon manat zərəri yığılıb. Yeni hesabatda isə zərərdən əsər əlamət yoxdur. Əksinə, müsbət audit rəyi almış hesabatdan görünür ki, 2019-cu ilin əvvəlinə hətta 491 min manat təmiz mənfəət varmış. 2019-cu ildə Şərq-Qərb ASC-nin 243 min manat, keçən il isə bundan 15 dəfə çox, 3 milyon 680 min manat xalis mənfəət qazanıb. Əziz dostlar, indi siz deyin, səhmdarlar bu hesabatların hansına inansınlar? Burada yenə də reklama ayrılırıq. Tərif kimi çıxmasın, Mehdiyevlərin mətbəsi hesabatlılıqda başqalarına, lap elə bəzi dövlət şirkətlərinə örnəkdir. Şirkət 2017-ci ilində maliyyə hesabatına müstəqil auditor rəyini və mənfəət vergi bəyannaməsini saytında yerləşdirib. Sualımıza cavab tapmaq üçün bu hesabata da baxaq. Bəyannaməyə görə mətbəənin 2017-ci ilin əvvəlinə bank krediti kimi 36 milyon manatdan çox borcu olub. İl ərzində borcun 24 milyon manatı qaytarılıb, 14 milyonu isə ödənilməmiş qalırdı. Bu borc bir il sonra da vardı. 2020-ci ildə isə mətbəə təxminən 20 milyon manat borcu bağlayıb. Bu məbləğdə borc niyə götürülmüşdü? Nəyin hesabına qaytarıldı? Bu barədə maliyyə hesabatlarında bir kəlmə də yoxdur. Mətbəənin yaxınlığında isə onun yerləşdiyi torpaq sahəsində çoxmərtəbəli binalar tikilib. Binaları tikən isə Şərq-Qərb Mülk MMC-dir. Bəlkə kredit bu binaları tikmək üçün götürülüb. Biz sadəcə ehtimal edirik, iddia etmirik. Amma bir tərəfdən də özümüzə sual veririk ki, bina tikib qazanc götürübsə pul hanı? Molla Nəsrəddinin məşhur lətfəsində deyildiyi kimi, bu pişikdirsə ət hanı, ətdirsə pişik hanı? Hə, kreditdən danışmışkən, keçək banka. Heç kəsə sir deyil ki, BTB Bank Mehdiyevlərin bankı kimi yaranıb. 2010-cu ildə. Banka yatırılan ilk 12 milyon manatın 9 milyonu Nigar Mehdiyevanın adına idi. Nigar Mehdiyeva isə Teymur Mehdiyevin həyat yoldaşıdır. Nigar xanım onkoloqdur. Azərbaycan Tibb Universitetinin onkoloji klinikasının dosenti, süd vəzisi şöbəsinin rəhbəridir. Burada 2007-ci ildən işləyir. Klinikada onun kimi bir neçə professor və dosent var. Amma aralarında başqa bankirə rast gəlmədim. Nigar Mehdiyevanın bank BTB-də payı 75%-dir. Qardaşı Rıza İsmail oğlu Sadiqin isə 19%-dir. Bəs səhmlərin qalan 6%-i kimindir? Mahmudova Tükəzban Ağa qızının. Tükəzban Mahmudova isə Dövlət Gömrük Komitəsinin Enerji Resursları və Dəniz Nəqliyyatında Baş Gömrük İdarəsinin rəisi
Telman Mehdiyevin həyat yoldaşıdır. Bəs gömrük xidməti general mayoru Telman Mehdiyev özü kimdir? O, akademik Ramiz Mehdiyevin qardaş oğludur. Bax belə, yeri gəlmişkən bankın maliyyə durumu da yaxşı deyil. Bu ilin iyul ayının əvvəlinə 14 milyon manatdan çox zərəri yığılıb. Kapitalı isə minimum tələbə, yəni 50 milyon manata yaxınlaşıb. Əziz dostlar, bu araşdırmada Teymur Mehdiyevin Novxandakı 42 hektar sahəsi olan üzümlüyünə, Baku Steel Company Metal Holding'in indi həbsdə olan müşahidə şurasının sədri Rasim Məmmədova verdiyini iddia etdiyi 4 milyon doların və başqa sərvətlərin mənbəyinə toxunmadıq. Sadəcə özümüzə sual verək. Hüquq fakültəsini bitirdikdən sonra yalnız dövlət vəzifələrində və qulluğunda çalışan 2004-cü ildən bəri 4 nazirlik və dövlət xidmətində müavin vəzifəsini tutan bir şəxsdə 1 milyonlar hardan ola bilər? Filmi Şərq-Qərb mətbəsi ilə başlamışdım. Onunla da yekunlaşdırmaq istəyirəm. Hesablama Palatası 2020-ci ildə gördüyü işlərlə bağlı hesabat yayıb. Hesabat çox genişdir, amma orada akademik Ramiz Mehdiyevin rəhbərlik etdiyi Azərbaycan Milli Elmlər Akademiyasına da onun sifarişlərini yerinə yetirən Şərq-Qərb ASC-yə də yer tapılıb. Məlum olur ki, Elmlər Akademiyasına çap məhsulları üçün dövlət büdcəsi hesabına ayrılan vəsait üzrə müqavilə öhdəlikləri icra edilməyib. ASC-nin akademiyaya 10 milyon 400 min manat məbləğində debitor borcu yığılıb qalıb. Bu səbəbdən aşkar edilmiş hüquq pozmalarda cinayət tərkibinin əlamətlərini ehtimalını nəzərə alaraq Hesablama Palatası işi Baş Prokurorluğa təqdim edib. Əvvəlcədən Milli Elmlər Akademiyasində aparılan və onlara müəyyən qədər vaxt vermişdi bərpa ilə bağlı bu tələb yerinə yetirilmədiyi üçün hüquq mühafizə orqanlarına göndərmişik. Hər ikisi ilə bağlı cinayət işinin açıldığını və aparıldığını ilə bağlı məlumat veriblər.